Salam dəyərli izləyicilər, bir daha sizi Bərdə Maşın Bazarından salamlayıram. Videomuzun ikinci hissəsi maşınları satanlar satıb, satmayanlar da yorulub çıxıb gedibdilər, biraz boşluqdur. Amma çoxu Sovet maşınlarıdır. Xeyirli olsun qardaşım. Sağ ol qardaş, sağ ol. 015 maşını satırsınız. Bəli, bəli. Buyurun məlumat verin bilək necə maşın maşını? İli 2010-dur. Bir dənə sağ krilo satıb bağlanıb. Qiymət də 7-7 deyirəm. Yəni, Nə vaxtdan sizdədir bu maşın? Maşın 8 aydır məndədir dədə. Etibarnamə aformut. Aformut özümün, özüm addımadır. Öz adınız olan maşındır. Bəli, bəli. Alandan sonra xərcləriniz nə oldu? Nə düzəltdirdiniz? Xərclərim eskizcülər almışam, rol almışam, opşu 5 sumka elətdirmişəm, Ferdi saşkasını dəyişmişəm, bozluxan ver, farsunkalarını yuduzdurmuşam, benzin nasosunu dəyişmişəm. Təkərdə 4 dənə təzə təkər alıb qoymuşam altına. Ay maşallah, əməli başlı xərc Hə, çəkmisiniz. yəni xərc çəkmişəm. Motorunu özün yığdırmadınız? Xeyr, xeyr, motoru yaxşıdır. Açılıb yığılıb yoxsa xəbəriniz yoxdur? Yox, yox, açılıb yığılmayıb, xəbərim yoxdur. Amma motor saat kimi, nə yağ yeməyi var, nə də bir şey var. Ha, səsi də yaxşı deyirsiz. Bəli, bəli. bəli. Korobkada vəziyyət necədir? Korovka orijinal Priora korovkasıdır. Atma səsi Xeyr, yoxdur ki. heç bir şey problem yox. Öndə peredokda qranatların səsi ki, Qranatların hamısı təzə dəyişmişəm. siz elədiniz onu Bəli, da. bəli, özüm Əməli başlı xərc çəkmisiniz maşına. Bəli, bəli. Nə var ağayım amma oldu, çəkmişik də qardaş. Yəni Allah məsləhətli canınızı qardaşlara, yəni məsləhət görüləsi maşındır. Gəlsin, alsın, aparsın. Ekranına baxmadınız. 600 manat nömrəsinə vermişəm qardaş, bax onun nömrəsinə. Ekranına baxmadın. Ekranı qəşəngdir, biraz saz İş vəziyyətdə. olub yoxsa Yox, yox, iş getmir. əl dəyməyib Xeyr. deyirsiniz. 90 HF 095. Bəli, Elə? 0.95, 90. Aha, maşınımızın alt təkərləri də təzə deyirsiniz. Bəli, təzə təkərlər özüm özüm yaxşı. dəyişmişəm təkərləri. Aha, altı necədir? Polunda çürük pas Qəşəng yox, xeyr, heç bir çürük yoxdur. olmayıb heç. Xeyr, xeyr. Dəyişilən də deyirsiniz bir dənə kreli. Sağ krlosu açılıb, özüdür, bağlanıbdır. Aha. Yəni özünündür. Kraska tam vurulubdur. Bəli, bəli. Yox, çöldən çölə. Aha, Ən başqa- bahalı da parlovka elətdirmişəm. Qəşəng. Ön aynasında çatları var. Dəyişsə daha yaxşı olar. Eləmi? Dəyişərik, onun problemi yoxdur. Gələr lap pulla çıxaram onu. Yəni maşın satılmalıdır da, başa düşdüm amma o. Aha, tək xeyir işlərə satılıb. Xeyir xərclənsin. işlərə, sürən qardaşlara da xeyirli olsun deyirəm. Ön aynalarda düymə ilə qalxır. Bəli, bəli, hamısı, ön arxa hamısı. Aha, şitin üstü təmizdirmi? Yoxdur ki, qırıq çatısı. Xeyr, xeyr, heç bir problem yox. Oturacaqlar yaxşıdır. Bəli, təzə ideal vəziyyətdədir özdə. Oturacaqlar da Təptəzədir. yaxşı. Sükan dəyişdirmisiniz. Bəli. Aparatura necə? Səs sistemi bahalıdırmı yoxsa? Normal səs sistemi var. Maşınımızın qiyməti də deyirsiniz. Maşının qiyməti gələn olsa razılaşaram, bayaq da dediyim kimi, vurğuladığım kimi. Neçə ilə deyib başlamısınız? 7-7 7-7 ilə başlamısınız. Bütöv 7 sayan olsa verərəm. hara gəlsinlər? Beylə qana. Uğurlar arzu edirəm qardaşım. Siz də sağ olun. Sağ ol. Qardaş, xeyirli olsun. Sağ ol. 06 maşın gətirmisiniz satmağa. Bayaqdan baxanlar çoxdur. Hə, Amma sağ ol. nəsə pul saymaq istəyən yoxdur. Hə, yox. Maşınınız yaxşı maşındır, amma qiyməti biraz bahadır. Buyurun, məlumat verin, bilək necədir. 06 motordur, 5 karovkadır, diferdə səs yoxdur. Detallar hamısı özünündür. İlin də deyin də. İli də 98-dir. Çoxdan müştədirsiniz. Hardasa bir aydır. Bir aydır. Satış məndə. üçün almısınız da. Hə, hə. Allah çörəyinizi Sağ versin. ol. Əsas odur ki, məlumatı düzgün Hə, verəsiniz. Yəni Alandan altında sonra da xərc çəkibsiz yoxsa elə necə almısınız o vəziyyətdə? Yox, elə belədir. Bu vəziyyətdə almısınız. Lap yaxşı. Maşınımızın mühərriki nədir deyirsiniz? 06 motordur. Necədir mühərrikdə Qəşəng, vəziyyət? Əladır. Yağ yemir. Əla. Yəqin ki, bir-iki dəfə yığılmış olardı. 98-dən indi Yəqin ki. xeyli müddətdir. Yağ azaltma yox, səs yox. Yox, qəşəng. Karovka 5-dir. 98, 5 yarım. Yenə də istəyənlər var. Maşınımız yaxşı maşındır. Deyilik ki, hamı yaxınlaşır. Hə, radnoy maşın. Korobkada deyirsiniz 5-dir. Karovka hə 5. Atma səs Yox, yox. yoxdur. Diferdə səs necə? Qəşəngdir, yox. 6 polo. 6 zadı qəşəng. Öz poldumu yoxsa Hə, hə, öz dəyişilibdimi? poldur, yox. Çürük pas Yox, heç nə olmaz. yox idi. Danqrat yerləri salamat. Hə, salamatdır, yaxşı. Peredokda səs küy necə? Yox, qəşəng. Əla. Təkərlər də ki, yaxşıdırmı Təkərlər təkərlər? hə, yaxşıdır. Təkərlər də yaxşı. Dəyişilən Dəyişilən heç nə. zavoddan gələnlərdir Hə. hamısı. Dəqiq bilirsənmi? Hə, bir dənə deyəsən bu olmalıdır. Sürücü tərəf qapı. Deyəsən, hə, deyəsən. Yox, dəqiq bilmirəm. Şübhələnirsən Hə, ondan. bayaq kimsə demişdi elə. Onu da kimsə sizə Hə, hə, deyib. kimsə demişdi ki, bir dənə. Aha. Maşınımızın kosmetik işi elə biləm yoxdur. Yox, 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 qətiyyən. Ön aynasında belə cızıqlar görürəm. O nədir Yox, elə? tozdur, bu bilmirəm nə. Qəsdən cızılmadı yoxsa nədir bu? Olar, nə bilim. Olar. Hə, elə bıçağın Məndə ucu ilə, olmayıb. bıçağın Mən- ucu ilə nəsə Hə, cızılmışdı. məndə olmayıb. Digərlərində salamatdırmı? Hə, Yoxdur heç nə. Şitin üstündə rezin Bir var, dənə- yoxdur. Yox, Hə, bir dənə bir dənə çatı deyil, var, çatı bir də qapağı var, onun qırağında qatlanma var. Onlar. Oturacaqlar yaxşıdır. Hə, yaxşıdır. Aynalar əllə qalxırmı yoxsa düymə Hə, ilə? şeylə, düymə ilə. Düymə ilə, önlər yəqin Podiyomnik, ki. hə, təkcə qabaq. Pultu da var. Puntu yoxdur. Qiymət neçə deyirsiniz? 5 yarıma deyirəm. Alan olsa razılaşar. Bayaqdan çoxdur gəlib gedən hiss eləyirəm. 5000 verən olsa verəsiniz yoxsa 5000-ə yox. vermək istəmirsiniz? Yox. Son fikir neçədir? Son fikir 5200. 5200. Hara gəlsinlər baxmağa? Bərdiyə. Uğurlar arzu eləyirəm. Sağ ol. Siz də sağ olun. Xoş gördük sizi qardaşlar Sağ olun, Bərdə çox maşın sağ olun. bazarında. 06 maşınınızı satmaq fikrinə Bəli, düşmüsünüz. Buyurun, məlumat verin bilək necə maşındır? İli 91-dir, motor 0.11, karavka 5, diferində problem yox. Kuza da gördüyün kimi də göz qabağında. Nə vaxtdan sizindir maşın? Maşın elə bir Davenus'dan almışıq, 2 ildir, bir il qurtarıbdı, təzə bir ildir almış Davenus. Təzəsini almısınız. Hə, təzəsini yeniləmişik. Köhnə Davenus dururmu? Bilmirəm, yox, yox, durmur. Alandan sonra xərc çəkmisinizmi yoxsa heç çəkməmisiniz deyəsən? Elə hə? belə çəkmişik, hə, Peridokuna da əl gəzdirmişik. İndi də görsən xərcləri çox deyirsən, satım Elə belə, hə, problem. daha yaxşı maşın alım, hə, yoxsa? Hə, hə, qismət öyle deyək. Maşınımızın mühərriki 06-dır. 0.11-dir, 0.11. 0.11 mühərrikidir. 91 deyil də. İli Karavka 91. 5, difer əla, karavka əla, motor əla. Motorun yağ azaltması, səsi Xeyr, xeyr, xeyr. yoxdur elə şeyləri. Xeyr. Karavka 4-dür. 5, 5. 5-dir, dəyişilib Hə, karavkası. atmaz zadı yoxdur. Aha. Difer də səs necə? Yoxdur, qram da yoxdur. 6 necədir? Polo. 6 yəni yaxşıdır, pis deyil. Çürükləri. Ya belə yox. Oradan Elə. buradan var, amma yoxdur. Yəni cüzü var. Elə belə var da yəni. Hə, varsa var da, onsuz da Hə. neyniyək? Yəni, Olanımız ya belə budur. bura qədər də Əlimizdə olan budur, neyniyək? 6 yoxdur deyə söhbət deyil, amma yaxşıdır, pis deyil. Danqarat yerləri salamatdır. Yaxşıdır, yaxşıdır. Peredokda vəziyyət necədir? Normal. Səsi, küyü. Yox, yox, yox. Təkərlər yaxşıdır deyəsən, hə? Hə, yaxşıdır. Təkərlər normaldır. Normaldır. Maşınımızın qalanı soruşaq, dəyişiləni. Vallahi onu Çox olar. Onu yalançı olar. Mən dəyişdirməmişəm heç nə. Qapı, krel, kapot, Vallahi yalan- bilmirsiniz. Yox, dəyişdirməmişəm. Alanda soruşmadın. Yox, başım çıxmıram. Elə yaxşısını sən eləmisən, ya. Al, sür. Hə, Amma kosmetik işi çoxdur, eləmi? var, hə, kosmetika işləri var. Gözəlləşdirmək üçün xərc çəkməlisən. Amma belə sürmək üçün ehtiyac Hə, deyil. yox, ehtiyac deyil. Hə, peredoks azdır. Aha. Maşınımızın aynaları necə? Qırıq çatı yoxdur ki. Ləkələr var ön aynasında, amma qırıq çatı yoxdur. Hə, yoxdur, yox. Şitin üstündə də bir neçə yerində çatlaqlar var. Ayşə bekara şeydir. Oturacaqlarda vəziyyət necədir? Çöküntü, Normaldır, pis cırıq deyil. yoxdur Yox, ki. yox. Çöküntü zadı yoxdur, yox. Aha. Pis deyil. Maşınımız normal maşındır da. Əsas qiymətidir. Görək qiymət neçədir? Qiyməti 1900-ə deyirəm, aşağı verərəm. Biraz endir, 1900. azca cüzi endirim olar. Cüzi deyəndə bir 300 manat endirim eləmək Yox, olacaq. yox, 300 mü, 100-150 manat verəm. Görmək istəyən hara gəlsin? Tərtər rayonuna. Uğurlar arzu eləyirəm. Çox sağ olun. Siz də sağ olun. Sağ olun. Xeyirli olsun qardaşım. Sağ olasınız. 06 maşın, eləmi? Bəli, 06 ili 2003-dür. Təptəzədir. 2003-ün maşınıdır. Bəli. İczavoddur. Zavodda öyle detal dəyişlənib. Kraska. Yox, yəni deyirəm İczavodun istehsalıdır da, Vazavod deyil Bəli, bunlar. bəli. Hə. Amma mən də elə bilirəm 81-ci adım maşındır. Yazıq maşın nə günə salıbsan? Da, o Nə vaxtdan səndədir bu maşın? Kənd yerində yaşayır, ona görə belə olub. Bir ay var da, bir ay. Yəni, təzə Bir ay? Ha. Alverinə başlamısan? Yox. Təzə almışam, sürə bilmədiyim üçün sür. Nəyə sürürdün? Əvvəlki avtomat karabka olub yəqin, eləmi yoxsa? Ha. İndi də daha buna bunu sürə bilmədin Yox, mexanikanı. sürə bilmirəm. Orada yanımda şofer getirib gəlmişəm, ona görə satıram. Ehtiyacım var biraz da pula. Hə, lap yaxşı. Ha, yaxşı. Allah fikrindən sənə xeyir Problemi versin. yoxdur. 30 naxadı sür maşın. Etibarnamə iləndir maşınınız? Alandan sonra xərcləriniz nə oldu? Peredoxda pul xərcləmişəm 600 saat. 400 manat. 400 manat pul xərcləmisiniz. Sənədləri qaydasındadır. Hər şey qaydasındadır. Problem Motorda vəziyyət necədir? yox. Motor 06-da super bir problem yoxdur. Yağ azaltması necə? Çoxdur? Yox, heç bir şey yoxdur. Oradan bura gəlmişəm, bir damla da almayıb. Olmasın. Karobkası neçə? 4-dür karobka. Atması yoxdur. Yox, problem yoxdur. Diferdə səs var. Bir damla səs yoxdur, otur sürür. Naxadı maşın Pol necədir? super, tərtəmiz, Çürüyü- sürüyür, heç bir şey yox. Heç olmayıb yoxsa olanları çıxardılıb? Yox, heç olmayıb. Tanqarat yerləri salamat. Bəli, Peredokda səs-küy necə? heç bir şey yoxdur. Yığdırmışam hamısı, peredoğun zadı. Ha, qəşəng. Təkərlər də yaxşıdır elə bilirəm, hə? Bəli. Maşınımızın Detallarına baxıram bilmirəm indi. Dəyişilən çoxdurmu, yoxsa yoxdurmu? Qapı, krel, Mən də kapot. Təzə almışam, aldığıma görə bilmirəm detal dəyişiləni, dəyişilmədi. Bilmirəm yəni. Rəngi necədir? Kosmetik işi yoxdur ki. Yox, rəngi təzə kraskalarım narıncı rəngdədir. Zavod rənginə oxşamır bu. Məncə Yox, rəng dəyişilənib maşına. dəyişilibdir. Sənəddə Hə. qeyd olunub. Bəli, bəli. Hə, çünki son vaxtlar bu rəngdə buraxmırdılar, elə bilirəm. 2003-də bu rəngdə olmayıb, başqa rəngdə olub. Elə bir dəyişib narıncı yazılıb. Pasportda da narıncıdır. Aynaları elə bilirəm təmizdir. Yoxdur ki, qırığı çatı heç birində. Yox, yox, heç bir şey, problem yox. Əllə mi qalxır yan aynalar? Əllə qalxır, amma şey pult, qapılar pultla bağlanması var. Şiti də təmizdir, qırıq çatı elə bilirəm yoxdur. Yox. Oturacaqlar da vəziyyət necə? Super, təzə modeli. Oturacaqlar da yaxşı. Maşınımızın qiyməti 4 yarıma deyil inşallah. 4500-ə deyirsiniz. Bəli. 4000 verən olsa, Biraz baxar o da problem şeylər yox. hə, razılaşmaq olar, hə? Alıcıyla anlaşarıq da yəni. Görmək istəyən hara gəlsin? Şəkiyə. Uğurlar arzu eləyirəm. Allah razı olsun. Siz də Biz sağ də olun. gözləyirik. Dörd gözlə gəlin. İnşallah. Uğurlar qardaş. Sağ Çox olun. sağ olun, minnətdarıq. Sağ olun. Əmoğlu, Allah bazarınızı versin. Sağ olun, Allah hamıdan razı olsun. Sağ olun, sağ olun. 06 maşınınızı satmaq istəyirsiniz. Bəli, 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 bəli. Öz işlətdiyiniz maşındırmı, yoxsa bunu alıb satırsınızmı? Yox, mən heç alverçiyə oxşayıram ki. Mən Oxşamırsınız. Prosta belə maşın işlətdiyinizə Hə. görə deyirəm. Deyirəm nə əcəb belə maşın işlədirsiniz. 3 ildir şey, maşın məndədir. Aha. Hə, 3 ildir maşın məndədir. Bəlkə də məndə 150 dənə maşın olubdur. Hərənin bir xasiyyəti var da. Mən maşınla bir il yoldaşlıq edirəm. Sonra nəsə deyirəm maşın, sağ ol, sən ki səndə, mən ki məndə. Uzaqlaşmaq istəyirəm. Maşının problemi yoxdur. Aşmayıb, vurulmayıb. Zavoskoy rəngi kraskasıdır. Hə, burası biraz piyada gəzmək istəyirəm. Bir də kəlbə lazımdır. Hə, pul lazımdır, Pul eləmi? lazımdır, Ha, tək xeyir işlərə xərclənsin pullar. Allah razı olsun, Allah razı olsun. Neçənci ilin maşındır? İli 90, ili 90. Hə. 90-cı ilin Motoru yağ demir. Ancaq motorun yağını dəyişəndən dəyişənə yağını dəyişirəm. Karovkadır, bu atmır, yaxşıdır. Hə. Motoru nədir bunların? 0.11-dir. Hə, yaxşı deyirsin. Hə, Siz yığdırmadınız. Bəli. Siz yığdırmamısınız ki? Yox, motor yığılıbdır. Hə, yaxşı yığıb. Yox, sizdən əvvəl olubdumu? Nə Hə, qədər hə. vaxt sizdədir maşın? Maşın o gün məndə 3 ildir məndədir. Etibarnamə? Bəli, bəli. Siz necə köhnə sahibini tapıb yenisini alırsınız? Köhnə sahibi elə bir zəng eləyəcəm, nə ondan alarsınız daveriniz, nə də ki avqustun 20-si daverinisin vaxtı bitir. General mən sizə verirəm. İstəsəz Aformut elətdirin öz adınıza. Avqustun 20-sinə kimi adınıza aformut eləyin qardaş. Qəşəng. Problemi yoxdur sənədində. Sənədlər qaydasındadır. Qaydasından qaydasına elə şey olar. Motor, korobkanın hamısının nömrəsi var. Hamısı Korobka deyəndə korobka da olmur, kuza da oldu nömrə. Motor, kuzan nömrəsi düppələm düzdür. Ona Korobkanın vəziyyəti necədir? Korobka yaxşıdır, çıxmaq eləmək. 4-dür. 4-dür, 4-dür, hə. Diferdə səs. Devirdə elə bir 60-70-də görürsən biraz nəsə paçemlikdə xarıltı olur, sarı. Amma bəs sürəndə 120, 130, söz tam sakit bir dünyada elə bir oturmusan. Qəşəng. Altı necədir polo? Altında üstünü nətər görürsən, altı da elə. Altına svarka eləməli yeri yoxdur. Altında svarka olması yeri yoxdur. Altı yaxşıdır. Danqarat Altı yerləri yığılıbdır. salamat. Danqarat da Zavoskoy danqaratı qoy qaldır. Zavoskoy Jigulərin danqaratı Aha, var. yəni salamatdırlar. Ha, salamatdır. Peradokda səs-küy yoxdur. Perodoğu da ürəyin istəyən kimidir. Qram da səs yoxdur. Mən bu maşında həmişə muzikatda gitara çalan olur, kolonka olur, aparat olur. Mən özüm muzikantam. Musiqiçisiniz Hə, siz musiqiçiyəm özünüz. Hə. qardaş. Toya zada sürmüşəm. Allah Pastoyanı. xalqımıza daima toylar qismət eləsin. Sağ ol, Allah səni sağ eləsin. Bizim xalqımızdan yoxdur. Təkərlər amma yaxşı deyillər. Təkərlər zəif biraz deyil. hə, zəif deyil. Elə qardaşımıza da xahiş elədim, kamera çəkən oğlan elə Allah vermiş adama oxşuyur. Deyir, əmi sənin maşını reklam eləyərəm, inşallah satar. İnşallah. Mən dedim, inşallah. satanda sənə bir dənə yeyib içmək alacam. İndi narahat görək, gözləyək. Tək sağlıq olsun, narahat olmayın elə Halal şeylərdən. maşındır maşın. Maşınımızın nəyi qalıb detallardan? Qapı, krel, kapot. Nəsə varmı zavoddan gələnlərdə? Qardaş, 90-cı il maşındır. Mən 3 ildir maşını aldığım. Hə, maşına baxanda bilirsən ki, maşın bax ki, harası dəyməyib, daldan, qabaqdan. Aha. Maşın aşmayıb. Da indi 90-cı ildən bəri nə bilim, o Hə, sizin də xəbəriniz yoxdur. Hə, 35 ildir. Bu mən bilmirəm. Bu, Ola bilər, olar ki, Hə, hə. dəyişilsin. Yəni pis maşın deyil. Aynalar təmizdir. Elə də baha da vermirəm. Aynanı da bu yaxınlarda dəyişmişəm elə. Bax 2 ayda Hə, ayna. təmizdir aynası. Hə, 2500-ə də qardaş elə ora yazarsan Deyirsiniz. kameranın. Deyirlər siz Xəttinə- deyirsiniz də, eşidirlər ki 2500-ə deyirsiniz. Hə. Ödədiyimiz 2200, 2300 təklif eləsələr ən aşağı 2300, 2200 verdilər. vermədiniz. Öz canım haqqı vermədim. Aha. Ödə kim alsa maşını, onun bütün nəsillərində gəlib havayı oxuyacam. Özə Azərbaycanda 2 dənə oxuyan varsa, biri mənəm ha. biri mənəm. Hansı rayondasınız? Ürəkdən də deyirəm. Gəlsin məndən toy meydanında, ondan sonra səhnədə oxuyaq. Görək o mən düz deyirəm yoxsa yalan. 2 dənə, 3 dənə oxuyan varsa biri mənəm. Hansı rayondasınız? Mən Habil Əliyevdən toylara getmişəm o vaxt. Habil Əliyevdən, Allah rəhmət Allah eləsin. rəhmət eləsin. Ağdaşın Qarağan Sədi kəndində. Aha. Bizim bu efirimiz üçün bir zümzümə eləyə bilərsiniz, yoxsa hazır deyilsiniz o işə? Görüşünə gəlmişəm, sən ey gözü bənövşə, gözün əmli dayanma, belə qəmli dayanma. Səsinlə deyildi dünya, sevir səni bu dünya. Sevənlər ildi dünya, belə qəmli dayanma. Var soyuğu, var odu, bu yol sevgi yoludur. Ürək sözlə doludur, belə qəmli dayanma. Bir dəqiqə bazar hamısı yığılacaq. Maşallah başıma. olsun, maşallah olsun. Əlim Hə. boş deyil, yoxsa alqış çalardım sizin üçün. Allah sənə sağ Sizi olsun. izləmək istəyən olarsa YouTube-da yaxud TikTok-da Hə, hardan baxa bilərlər? Sizin o səsinizə qulaq asa bilərlər. Orada TikTokda yaz Nərman Müğənni yazanda TikTokda Nərman Müğənni. Hə, mən həmişə canlı. YouTube-da da yəqin ki var, eləmi? YouTube-da məncə yoxdur. Siz özünüz TikTok- qoymasanız da bəlkə də kimlərsə paylaşıbdır. Nə bilim bəlkə də. Hə, nömrəm 0 051 366 74 54. Toy üçün də sifariş verə bilərlərmi bu Hə, nömrəyə? hə, bəli. Ansamblım, qız oxuyan hər şey var, bomba kimi. Allah sizə can sağlığı, Hələ hörmət səsinizə eləyirəm. qüvvət. Uğurlar arzu eləyirəm. Hə, var olsun bizim Azərbaycanımız, dövlətimiz, var olsun bizim vətənimiz. Azərbaycanlıların hamısına mənim canım qurban, ürəyim qurban. Belə bir insanam. Uğurlar Sağ olun. arzu eləyirəm. Çox Öpdüm sağ olun. sizləri, sağ olun. Sağ olun, sağ olun. Əmoğlu, Allah xeyir versin. Sağ ol. 01 maşındır, eləmi deyirsiniz? Hə. Satmaq istəyirsiniz. Buyurun, məlumat verin bilək necə maşındır. 76-nın maşındır, Karovka 5-dir. Maşına 10 qəpik maya lazım deyil. Nə detalı var özünündür hələ. Dəyişmə heç nəyi yoxdur. Nə, çoxdan işlədirsiniz? Hə. Bir 6 ay var. 6 aydır. Etibarnamə Etibarnamə ilə. Var, ilə. Etibarnamə iləndim yoxsa form tolunu? Etibarnamə ilədir. Sənədlər qaydasında. Hamısı qaydasında, hamısı nə var düppələm düz. Aha, motorun nömrəsi idi. Daha hamısı, doğrusu hamısı, sənədlərin hamısı düz. Qeyd olunub da. Elə Hamısı. bir kasını görmədik dediniz, Hə, sənəddə bir qeyd kası olunub. yazılıb, sənətə yazılıb bir kası, bir birka yazılıb. Qəşəng. Alandan sonra nə düzəltdirdiniz, nə xərc çəkdiniz? Alandan sonra nə bilim təkər almışam. Kaskasını vurdurmuşam, belə də belə. Xırda-para işlərdir. Motor nədir bunlarda? Öz motorudur, 01-dir. 01-dir. Maşınımızın da il deyirsiz 72-dir. 76. 76-nın maşını. Hə, mən Hə. 72 elə Yox, eşidirdim. 76-dır. Motor 01, necədir motorun vəziyyəti? Özünüdür, hamısı özünüdür, qəşəng. Yağ azaltması var? Yox, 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 heç nə. Səsi yaxşı. Qəşəngdir. Karovka necə? 5-dir karovka. Dəyişilib karovkası. Hə, mostda səs yoxdur. Karovkanın atması yoxdur. Yox, yox, heç nə. Most təmiz. Altı necədir polu? Altı heç əl dəyməyib, zavod nə qoyub onu. Zavodun poludur. Hə, zavod nə pol qoyub onu. Nə qəşəng. Onda Nə çürüyü keyfiyyətliymiş yoxdur, o nə svarka dəmir. olunmuyub, heç nə yox. O vaxtki dəmirlər deyirəm keyfiyyətli olur. Ha o keyfiyyət, o dəmir hardadır bir dəqiqə? O dəmir var bir dəqiqə. Yox. Danqrat yerləri varmı? Hamısı. Peredokun səsi küyü necə? Heç nə, heç nə, heç nə. Peredok da təmiz. Təkərlər, təkərlər təzə. Gül kimidir. Hətta kalpaklı da var. Hamısı. 01-dir də, 01. 76-dan nə qalıb detallardan? Hamısı özünündür. Detallar. Ha, hamısı özünündür. Dəyişilən yoxdur. Yox, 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 hamısı Nə özünündür. gözəl. Kosmetik işi yoxdur. Hə? Kosmetik işi yoxdur ki. Yox, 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 yox. Belə normaldır da, kosmetik işi normaldır. Ön nə aynası amma dərk gedən dəyişsə- deyil, nə töküldüm, itdim deyil, normaldır. Ön aynasını dəyişdirsək daha qəşəng olar, eləmi? Hə, bir dənə ayna çat. Şit dəyişilib 07 qoyulub, üstünə də çxol çəkilib. O 07 skorunu özüm qoymuşam. 07 ilə sürmüşəm, 07 keçənmir. Demişəm 07 sən gəl buraya. Oturacaqlar yaxşıdır. Normaldır. Cırıq sökü çöküntü Yox, yox, yoxdur yox, ki. normaldır. Olmasın. Aynalar əllə qalxır yəqin ki. Pultu yoxdur ki. Urçunoydu. Əllə urçunoydu. Pult yoxdur, pult. Yox, pult yox. Qiyməti neçədir? Qiyməti 3 minə deyirəm, yəni qutaranı 2.7-dir. 2.5-ə verməyəsiniz. Belə istəyən olsa, Ağdalan olsa verərəm. Hara gəlsinlər? Gəncə. Uğurlar arzu eləyirəm. Sağ ol. Siz də sağ olun.